İrəvanda Azərbaycan Demokratik Respublikası və Osmanlı Dövlətinin rəsmi şəxslərini hədəf alan Nemezis terror əməliyyatına həsr olunan abidənin açılışı olub. Azərbaycan Xarici İşlər Nazirliyi bəyan edir ki, bu abidənin Ermənistanın aidiyyatı dövlət qurumlarının icazəsi və təsdiqi ilə hazırlanması açılış mərasimində hakim partiyanın üzvü olan Ermənistan merinin müavini və digər rəsmilərin iştirakı Ermənistan tərəfindən terrorçuluq siyasətinin təşviq olunması tarix boyu həyata keçirdiyi terror əməllərinin təbliğatıdır. Bundan da nasizm, terrorizm kimi fəaliyyətləri ilə fəxr edən Ermənistan bir daha əsl mahiyyətini nümayiş etdirir. Adını Yunan mifologiyasındakı intiqam ilahəsi Nemezidanın adından götürən, illərlə gizli saxlanılan Nemezis terror əməliyyatına abidə həsr edən Ermənistan bir daha real kimliyini nümayiş etdirdi. Xatırladaq ki, bu vəhşi əməliyyat Daşnaksutyun partiyasının həyata keçirdiyi sistemli terror aktlarından biridir. Məqsəd isə qondarma erməni soyqırımını və güya Bakıda 1918-ci ildə erməni əhalisinin qətlini təşkil etmiş şəxslərdən qisas alınması idi. Nemezis terror əməliyyatı nəticəsində 1920-1922-ci illərdə Osmanlı İmperiyasının keçmiş daxili işlər naziri olmuş Tələt Paşa, Azərbaycanın keçmiş baş naziri Fətəli Xanxoiski, Azərbaycan parlamentinin keçmiş sədr müavini Həsən bəy Ağayev, keçmiş daxili işlər naziri Behbud Xan Cavanşir, keçmiş baş nazir Nəsib bəy Yusif bəyli qətli yetirilib. Tarixləri qanla, terrorla yoğrulan ermənilər sonraki dövrlərdə də bu əməllərinə davam etdi. Asala və digər terror təşkilatları təkcə 1970-1980-ci illərdə dünyanın 22 ölkəsində 235-dən çox terror aktı törədərək 24 türk diplomatı qətlə yetiriblər. Xocalıda soyqırımın törədilməsində Asala və onun alt qolları olan Arabo və Aramo terrorçu qruplarının yaxından iştirak etməsi məlumdur. Türkiyə diplomatı Kemal Arkan'ı qətlə yetirən Asala üzvü Ambik Sasunyanın Ermənistanda qəhrəmanlaşdırılması, Ermənistanda nasizmin təbliğinin dövlət siyasətinin tərkib hissəsi olması və Drolya qəbiliyyəti ilə tanınan Drastamat Kanayanın milli qəhrəman kimi təbliğ edilməsi, onların adlarının əbədiləşdirilməsi və nirjdeizmin təbliğatı Ermənistan rejiminin əsl mahiyyətini açıq şəkildə göstərir. Nemezis kimi nifrəti tərənnüm edən əməliyyatlara abidə ucaltmaq, Ermənistanın Azərbaycan və Türkiyə ilə normallaşma danışıqları ilə bağlı iddia etdiyi səmiyyətini də sual altına qoyur. Cənubi Qafqazda sülh uğrunda əgər biz mübarizə aparırıqsa, yəni Ermənistan-Azərbaycan normallaşmasından danışırıqsa və Ermənistan tərəfi də bu barədə rəsmi açıqlamalar verməyinə baxmayaraq, paralel olaraq terror aktlarını təşviq etməsi, ümumiyyətlə dövlət siyasəti səviyyəsinə qaldırması bir növ onu deməyə əsas verir ki, əslində Ermənistan tərəfi normallaşma və ümumiyyətlə Azərbaycanla sülh müqaviləsi imzalanma məsələsində əslində qeyri-səmimidir. Politoloqlar deyir ki, əgər rəsmi İrəvan regionda barışıq uğrunda addım atmaq istəyirsə, revanşizmi tərənnüm edən addımlardan əl çəkməlidir. Beynəlxalq ictimaiyyət də ikili standartları bir kənara qoyub, öz üzərinə düşən öhdəliklərə uyğun olaraq, radikal erməni qruplarının həyata keçirdiyi terrorizmi dövlət siyasətinə çevirən Ermənistanı qətiyyətlə qınamalıdır. Məleyin Qlablı, Əzəz Sov, ATV Xəbər.